Təzəcülüçka fışfışşonuçka barışmışdık sen. Özür dilerim, benim azizim, benim gözəlim, benim şirinim, dadlım. Senin bu ərin var idi, o mənşəyi bilinməyən ərin. Bəbir. Ada bak, hey bəbir. Getdim onun söhbətini həll elədim. Da elə bir abırçılıqlar oldu orada. Elə pis məqamlar oldu, mən onu dilimə gətirib danışa bilmirəm. O bəbir var ha, bəbir. Doğuşan kimi bir dənə qaçmaq qaçdı. Bir dənə qaçmaq qaçdı ki, cəhmat idi, hə, bob boy da kişiyə bax, boya bax, buxuna bax, qaçır. Hə, boşa... Ayşəli, al bu telefonu, gör saytlərdə nələr yazıblar. Nə yazıblar ya? Nələr, bax gör. Təzəcül, bu nə şəkillərdir yenə çıxdı? Bu nə şəkillərdir yenə çıxdı bu? Baseyində, çiməndə əyninə bir şey geyinə bilmirdin sən? Bu nədir? Bunu hansı ərin yayıb sənin? Bir abırçılığa bax, bir abırçılığa bax. Mən baxa bilmirəm. Kim yayıb onu yenə? Kim yayıb, hansı ərin yayıb sənin? Kim? Sualıma cavab ver mənim. Mən nə bilim, hansı ərin yayıb? Birdi, ikidi, öldü. Mən nə bilim? Zibilə keçdik də, biz də zibilə keçdik də. Və başma bələ ol, ne sənə? Sən söylə kimsən, ya bizdənsən, ya hər kimsən, hər kəs gəlsin, fikrim dindirsin, dostum dindirsin, boz başın, dadını bilsin. Şəmi şəşü biznes açır, ziyan gəlir, xeyir qaçır, fəlakətin əməlindən gəlin, görək kim baş açır, xəstə gəlir, həkim bilir. Nədir o, nədir o? Aqsaqqalı yığışdırın, başın işlə qarışdırın. Varsa məsləhətdi gözəl, aqsaqqala çalaşdırın. Diqqətli ol, adı şirin, bilənidir horn mirin. Şutka mutka heç hoşlamır, vilkaladı o gün birin. O